Prezident İlham Əliyev Füzuli rayonundan Şuşa şəhərinə yol çəkilişi ilə bağlı göstəriş verib. Artıq bu yolun inşasına start verilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva layihənin icrasının gedişi ilə tanış olublar. Bugün ölkəmizin həyatında çox əlamətdar bir gündür, tarixi bir gündür. Bugün Füzuli Şuşa avtomobil yolunun təməli qoyulur. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bu yolun çox böyük əhəmiyyəti var. Çünki bu yol bizi Qarabağın tacı olan Şuşa şəhərinə aparır. Və bugün bu gözəl mərasim, təməl qoyma mərasimi böyük rəmzi məna daşıyır. İşğaldan azad edilmiş şəhər olan Füzuli şəhərindən və ona qədər olan kətlərdən Füzuli şəhərinə qədər və Füzuli şəhərindən Şuşa şəhərinə yeni yol çəkirik. Bu yol heç vaxt olmayıb. Azərbaycan vətəndaşları yəqin ki, bilir ki, Şuşaya Sovet vaxtında yol Ağdam üzərindən gedirdi. Ağdam Xankəndi Şuşa yolu. İndi bu yoldan istifadə etmək hələ ki mümkün deyil. Bir də bu gözəl hadisə münasibəti ilə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva yol işçiləri ilə xatirə şəkli çəkdiriblər.